Azərbaycan nümayəndə heyətinin sərsəng su anbarına baxış keçirməsi və su bölgüsünün aparılmasını müzakirə etməsi gələcək perspektivdə həm qlobal iqlim dəyişikliyi fonunda qabaqlayıcı tədbirlərin görülməsi, həm də Qarabağa nəzarətin gücləndirilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Çünki bu su hövzəsi uzun illər Qarabağdakı separatçı rejimin əlində təzyiq vasitəsinə çevrilib. Bu su anbarından ayrılan Tərtər çayına vaxtilə yayda suyun verilməməsi, qışda isə həddindən artıq buraxılması bunun əyani sübutudur. Bu gün su anbarına texniki baxışın keçirilməsi, qərb bölgələrimizdə kənd təsərrüfatının inkişaf etdirilməsi üçün xüsusi əhəmiyyət daşıyan bu su hövzəsinin modernləşdirilməsi məqsədilə müvafiq layihələrin hazırlanması təbiidir və bugünümüzün reallığıdır. Əminəm ki, qısa bir müddətdə müasir texniki standartlara uyğun şəkildə bərpa olunacaq sərsəng su anbarı uzun illər məhsuldar fəaliyyət göstərəcək və regionda kənd təsərrüfatının inkişafına xidmət edəcək. Bu faktın özü Azərbaycanın bütün ərazisi üzərində öz suveren hüquqlarını uğurla həyata keçirməsinin daha bir sübutudur. Qeyd edək ki, 2017-2018-ci illərdə həm Avropa Şurasında, həm də parlamentində Azərbaycan nümayəndə heyəti tərəfindən ermənilərin sərsəng su anbarından qeyri-qanuni istifadə etməsi və ərazilərimizə zərər vurması ilə bağlı məsələ qaldırılıb. İşğalçıların bu vandallıq hərəkətləri isə həmin qurumların qəbul etdiyi qətnamələrdə qətiyyətlə pislənilib. Dünyada qlobal iqlim dəyişikliyi baş verir, su hövzələri quruyur və şirin su ehtiyatları tükənir. Və məhz buna görə də vətən müharibəmizi həm də Azərbaycanın gələcəkdə üzləşə biləcəyi su ehtiyatı ilə bağlı problemlərin aradan qaldırdığını deyə bilərik. Qarabağ və Şərqi Zəngəzurun azad edilməsindən sonra bu obyekt demək olar ki, yeganə strateji obyekt idi ki, müvəqqəti müəyyən dövrdə onların nəzarəti altında qaldı. Artıq ermənilərin bu vəziyyətlə barışmaqdan başqa çıxış yolları qalmamışdı. Sərsəng su anbarı tarixən azərbaycanlıların yaşadığı Umudlu kəndinin ərazisində yerləşir. Buna baxmayaraq, 10 noyabr üçtərəfli bəyanatının məcburi köçkünlər və qaçqınların Qarabağa geri qaytarılması ilə bağlı müvafiq bəndinə Rusiya sülh məramlıları tərəfindən hələ də əməl edilməyib.